şəkildə hiss olunur ki, siyasi paylaşımlara, siyasi məzmunlara əngəllər gətirilir. Birbaşa İlham Əliyevlə bağlı olan statuslarım isə ən yaxşı halda 500 nəfərəcək. Sırf hissə satın almasına görə belə bir şeyin baş verəcəyini mən şəxsən düşünmürəm. Salam, bu ilin 31 mart tarixinə olan məlumata görə Dövlət Neft Fondunun ən çox investisiya etdiyi şirkətlər arasında Meta da var və Meta bu siyahının ilk beşliyindədir. Dövlət Neft Fondu Meta'ya 179 milyon dollar investisiya edib. Bu statistika paylaşılmamışdan əvvəl sosial şəbəkə fəalları bildirirdi ki, Azərbaycan hakimiyyəti Facebook sosial şəbəkəsinə müdaxilə edir. Onların tənqidi paylaşımları daha az adama görünmüş olur. Və bu statistika paylaşılandan sonra müdaxilənin olduğunu iddia edənlərin sayı da artdı. Əvvəlcə onu demək lazımdır ki, təkcə Azərbaycanda yox, ümumi götürdüyü də bir neçə illə müqayisədə son bir ildə Facebookda baxış sayı, paylaşımların daha çox insana çatmaq faizi xeyli aşağı düşüb. Sosial media menecerləri deyirlər ki, 20 min izləyicisi olan səhifənin paylaşımı o demək deyil ki, 20 min izləyiciyə də görünmüş olacaq. Hətta bunun 10 min insana çatacağını da gözləmək düzgün deyil. Paylaşılan postu Facebook özü maraq dairəsi, populyarlıq və keyfiyyət filtrindən keçirir. Yəni, səhifənizi bəyənən adamın sizin hədəf kütlənizdə olması çox vacibdir. İzləyicilərinizin hədəf kütləsi olması üçün onların daim eyni kontentli postlarınızı bəyənməsi, rəy yazması, paylaşması ilə mümkün olur. Facebook bu adamları avtomatik hədəf kütləniz təyin etdikdən sonra sizin paylaşımlarınız o izləyicilərə artıq xəbər qaynağı kimi çatdırılır. Yəni, ən birinci. İctimai siyasi fəallar arasında başqa cür düşünənlər də var. Müxalifətə aid bu istefa bəlkə klas qrupları açılmaq. Buna ardınca Müsavat Partiyası yeni bir qrup açdı. Bu qrupun adını Basta qrupu. 3 ya 4 gün ərzində Basta qrupunun buradakı qrupun istifadəçilərinin sayı 70 minin üstünə qalxdı. Və dərhal da bağlandı. Yəni, bu qrup 4 gün qaldı. Və bu qrupun sahibinin, qrupun rəhbərlərinin Facebook etdiyi müraciətlərə heç bir cavab vermədi. Mən bir jurnalist sorğusu göndərdim onlara, fərdi qaydada. Bir neçə dəfə soru göndərdikdən sonra Mark məni şeyə saldı, bloka saldı. Və o zaman mən Britaniya Süd və Hərb İcmaları İnstitutu ilə əməkdaşlıq edirdim və bu mövzu ilə bağlı mən yazı hazırladım. Və Facebook sosial şəbəkəsində Amerikaya Britaniya Sülh və Hərb İcmaları İnstitutuna adını rəsmi soruyordu. Və qeyd edeyim ki, bu Britaniyanın bir təşkilatı Avropada və dünyada çox tanınmış, çox məşhur jurnalist təşkilatıdır və kifayət qədər samballı təşkilatıdır. Buna baxmayaraq, Facebook şirkəti, o zaman Meta yox idi, Facebook var idi. Facebook şirkəti bizim sualımıza cavab verdi. Siyasi fəal İlkin Üstəmzadə deyir ki, son bir ildə siyasi paylaşımlara məhdudlaşdırma var. Bildirir ki, hətta Meta özü anons etmişdi ki, şirkət siyasi məzmunlarla bağlı məhdudiyyətlər tətbiq edəcək. Siyasi təşkilatlar, siyasi fiqurlar təbliğat üçün qeydiyyatdan keçməlidirlər. Siyasi təbliğat aparmaq istəyən şəxslər, bizim platformamızda bu imkandan istifadə etmək istəyən şəxslər əziyyət çəkib pul xərcləməlidirlər ki, biz onların paylaşımlarını normal sayda izləyici kütləsinə çatdıra bilək, çatdıraq. Və məsələnin əslində kökündə dayanan əsas səbəb məncə budur. O ki, qaldı bunun Azərbaycandakı təsirlərinə. Bəli, mən bununla bağlı Facebook sosial şəbəkəsindəki hesabımda bir sorğu aparmışdım. Daha doğrusu bir neçə sorğu aparmışdım və orada siyasi məzmun sayıla biləcək termin sözlər, açar sözlər, istifadə elədiyim postlar paylaşmışdım. Paralel olaraq həmin postlarda həmin sözləri, açar sözləri ulduzla və ya tam şəkildə yazmaqla bir test tətbiq eləmişdim və açıq şəkildə görmüşdüm ki, həmin sözlərin açıq yazıldığı, ulduzsuz yazıldığı postlar təxminən 8-10 dəfə daha az adama çatır, reaksiya 8-10 dəfə daha az olur və açıq şəkildə ortaya çıxmışdı ki, bu sözlərə filtrasiya var. İlkin Rüstəmzadə hesab edir ki, Azərbaycan hakimiyyətinin Meta'nın səhmlərini alması ilə Meta idarə etməsinə müdaxilə etməsi inandırıcı deyil. Çünki Dövlət Neft Fondunun aldığı səhmlər çox cüzidir. O səhmlə bu şirkətdə söz sahibi olmaq inandırıcı deyil. Meta gəlirlərini artırmaq üçün bu cür məhdudiyyətlərə yol verir. Data analitik olan Yaşar Əhmədli deyir ki,
Meta'nın ümumi dəyəri 1,22 trilyon dollardır. Azərbaycanın aldığı isə 179 milyonluq səhm çox cüzidir. Vanguard, Fidelity, BlackRock kimi şirkətlər Meta'nın milyonlarla səhmini alıblar və onlar başqa şirkətlərində hissələrini alırlar. Bir paket kimi, bir təzə yatırım aləti kimi, indeks fondları kimi müştərilərə təklif edirlər. Bu birinci məsələ. İkinci məsələ ondan ibarətdir ki, bir çox insanlar yanlışlıqla düşünür ki, bu dəqiqə məsələn meta hissələri tutaq ki, hal-hazırda 150 dollardı, 200 dollara qalxdı, 300 dollara qalxdı. Bu pullar şirkətə birbaşa olaraq şirkətin kassasına gedir. Əslində belə deyil. Şirkət ilk dəfə hissələrini satışa çıxaranda, yəni buna initial public offering deyilir, ilk dəfə satanda o pullar şirkətə gedir. Ondan sonra bazarda istənilən qədər qiymət arta bilər, 3 dəfə, 5 dəfə, 10 dəfə də artsa, bu artan məbləğ şirkətin kassasına getmir, şirkətin büdcəsinə getmir. Və müəyyən olunsa ki, Meta səhmlərinin sahibi olan hansısa ölkəyə güzəştlər edir və bu ölkələr Meta'ya müdaxilə edir, bunun şirkətə zərəri mənfəətindən 10 qat çox olar. Sırf bu hissələrə yatırım edilməsinin alqoritmə müdaxiləyə səbəb olduğunu düşünmürəm. Yəni, mənə inandırıcı gəlmir. Lakin bildiyiniz kimi, sosial media çox böyük qüvvədir. İnsanlar hər gün 3 saat, 4 saat, 5 saat sosial mediada vaxt keçirir və o alqoritmlər insanların düşüncələrinə təsir eləyə bilir. Yəni, alqoritm sizə istəsə gülməli bir şey göstərər, istəsə sizi qəzəbləndirən bir şey göstərə bilər, istəsə sizin içinizdəki kin duyğusunu qabarda bilər. Yəni, hər cürə manipulyasiya imkanlarına malikdir. Ona görə çox böyük bir qüvvədir. Əgər başqa formalarda, başqa kanallarda müdaxilə olunursa, o barədə bir şey deyə bilmərəm. Amma sırf sizə satın almasına görə belə bir şeyin baş verəcəyini mən şəxsən düşünmürəm.